Bir ay öncə əhali arasında Təzə Bazar kimi tanınan bazarın pal-paltar satılan hissəsində baş vermiş yanğının fəsadlarını aradan qaldırmaq üçün geniş təmizlik işlərinə start verilib. Əlbəttə, ilk növbədə yol kənarında olan mağazaların bir hissəsi fəaliyyətini bərpa etsə də, bazarın içərisində vəziyyət tamamilə fərqlidir. Burada sıraları təşkil edən bütün konstruksiyalar yanıb. Təmizlik işləri üçün əraziyə çoxlu sayda texnika və canlı qüvvə cəlb olunub. Bazarın qısa zamanda fəaliyyətini bərpa edəcəyi gözlənilir. Şəki şəhər icra hakimiyyətindən verilən məlumata görə hazırda sərbəst layihə təşkilatı tərəfindən yeni plan hazırlanır. Layihədə əsasən yerli memarlıq üslubuna uyğun, o yerə relyefə, o yerə uyğun layihə hazırlanması nəzərdə tutmuşuq və burada həm də ticarət edən yer ərazinin sıralarının keçidlərini qanun uyğun şəkildə məsafələrini qoyulmuşdur. Həmçinin yeni bazar layihəsində yanğına qarşı tədbirlər planının da hazırlanacağı gözlənilir. Bunun üçün bazarın giriş-çıxışları genişləndiriləcək. Bazarı biz nəzərdə tutmuşuq. Hər iki tərəfdən, hansı ki, Binkəli Müşfiq tərəfdən iki dənə giriş olacaq ki, 4 metr məsafə verilməlidir ki, yanğına qarşı, yəni yanğın olan müddətdə ki, həmin yerdən keçidlər yaransın. Əlbəttə, yeni bazarın yeni formasının necə olacağı və tikintisində nə kimi materiallardan istifadə ediləcəyi hələlik dəqiq bilinmir. Lakin bununla belə bazarın keçmiş sahəsinin saxlanılacağı, əvvəlki kimi 4 sıradan ibarət 252 nəfərlik yerin inşası nəzərdə tutulur. Sevda Rəsulqızı, Məmməd Məmmədov, Seymur Yusifov, Kanal İS Xəbər.